Ümumi təhsil müəssisələri və Uşaq Gənclər İnkişaf Mərkəzlərinin şagirdləri arasında gənc kimyaçıların yaradıcılıq müsabiqəsinin final mərhələsi keçirilib. Tədbirdə Bakı Ali Neft Məktəbinin rektoru Elmar Qasımov, Bakı Şəhər üzrə Təhsil İdarəsinin müdiri Rəşad Tağıyev məktəblərin kimya fənninə olan marağının artırılması, onların bu sahədə nəzəri və təcrübə biliklərinin artırılması baxımından belə layihələrin əhəmiyyətindən söz açıblar. Bildirilib ki, müsabiqə 9, 10 və 11-ci sinif şagirdləri arasında təşkil edilib. Finala vəsiqə qazanan şagirdlərə sertifikatlar, qalib komandalar diplomlar təqdim olunub. Bir neçə ildə artıq bu müsabiqə keçirilir və bu il bu müsabiqədə 1437 komanda 4311 şagird iştirak etmişdir. İlkin mərhələlər məktəbdə və rayon turlarından ibarət olmuşdur. Bugünkü final mərhələsi Bakı Şəhər Təhsil İdarəsi və Bakı Ali Neft Məktəbi ilə birgə təşkil olunmuşdur.